mənə dostlardan biri ilə o haqqda danışırdıq. Mən Qasım Əliyev yazır, sovqatı başlarına dəysin. Qazın işığın limitini ləğv eləsinlər. Cərimələr silsinlər, maska cərimələrini də boğuluruq. Bu ölkədə qələbə qazanan Qarabağ, al, qaraba, Qarabağ qələbə qazanan, Qarabağ alan veteranlara 80 manat verir. Hansı ölkədə belə şey var? E, heç Heç harda belə bir çirkinlik, 200lüq qiymətləndir kimi qiymətləndirmirlər veteranı. E, deməli, əziz tamaşaçılar, Qaraqay yurdum yazır. E, amma 65600, 5650 manat Zeryenski savaşan əsgərə pul verir hazırda və itirilən hərbiçiyə görə 85000 manat ailəsinə kömək olunur. Rusiyada da 115000 manat Azərbaycanda da olmalıdı 200 min manat. Niyə? Niyə elədirsiz? Əliyində niyə şəhər ailəsi kimi məsələ möhtac olmalıdı? Niyə 200 min almamalıdı? Hər ayda niyə əlavə maaş almamalıdı? Niyə almamalıdı? Bu boyda milyardları papaq qulağı kəsənlər niyə oğurlaya bilməldi? Niyə? Qardaş, bunun yələrinin heç birinin doğru düzgün əsaslı cavabı yox. Və mən bir şeyin də üstünə gəlmək istəyirəm. Önemli bir hadisədir. Allah rəhmet eləsin. Rüstəm İbrahimbəyov öldü. Onu gətirdilər, bizdə Fəxr 1-ci Fəxr xiyabanda dəfn elədilər və dövlətin də bir çox stajlı adamları, hakimiyyətin və iqtisadiyyatın önəmli nümayəndələri orada təəzim etdilər, onu dəfn elədilər. Kim elədi? Biz bunu, əziz tamaşaçılar. Kim elədi? Necə elədik bunu biz, əziz tamaşaçılar. Prezident İlham Əliyev icazə verməsəydi, 1-ci Fəxrəxiyəbanda dəfn olunardı bu istən. İbrahim bə. Yox, bir mənalı yox. Hökumət qəbul elərdi. Təbii ki, istəməsəydi, heç bura da qəbul eləməzdil Azərbaycanə. Düzsümü? Mən bu vaxta bir neçə rifət danışmışam və düşünmüşəm. Və o Moskvada, deyirlər ki, getsin Moskvada dəfn eləsinlər. Düzdür mü? Amma gətirdilər Azərbaycan vətəndaşı kimi. Müslüm Məqamayev kimi, Lütfüzadə kimi dünyanın seçkin elitar insanlarından, biri dünya elitasına daxil olan əziz insanlarımızdan biri kimi gətirdilər. Mən zaman-zaman söyləmişəm, onlarla müsahibə almaq istəmişəm, onlarla görüşmək istəmişəm. Özü də qiymətli adam olub. Söhbət çək-çək görüşməkdən getmir ki, mən illahda Şa İsmailin qiymətini vermək üçün Şa İsmaillə görüşməməliyəm ki. Və ya da mən illahda deyək ki, Cavadxanın əyərini vermək üçün mütləq Cavad Xanın yanında olmamalıyam ki, o tip insanlardır bizim Rüstəm İbrahimbəyov. <coughs> Və bu gün bir dostum mənə bilisiz nə dedi? E, dedi ki, biz niyə bu adamları öləndən sonra tanıyırıq? Çox böyük hikmətdir sözü. Niyə dedi mə Rüstəm İbrahimbəyovu öləndən bir gün, ölən gününü sabahı tanıyıram. Bilisiz niyə? Çünki bu ölkədə elə bir şarlatan yoltaqlıq mühiti qurulub ki, hamı dedi ki, Rustəm İbrahimbəyov İlham Əliyevə qarşı çıxdı, hamı Rustəm İbrahimbəyovdan üstündən böyük bir xətcək çəkdi. Rustəm İbrahimbəyovdan yazı vermədilər. Rustəm İbrahimbəyov Puşkin haqqında oxuyuram deyir ki, Puşkin Qafqaza gələndə qorxusundan heç kim xəbər vermədi ki, Puşkin Qafqaza gəlib. Cəmi 1 nəfər, 1 qəzetçi yazmağa cəsarət edib ki Puşkin burada. Onu da gəlib Qaradovaylar götürüblər. Va kişi, eyni şeydir. Puşkinlən xəbər yazmaq cürət istəyilmish. Eyni bu günün mətbuat şurasının media inkişaf agentliyinin o idbar simalarıdır. Aman, prezidentin ondan xoşu gəlmir. Aman olmazdı Rüstəm Mirahmöv. İndi Rüstəm Mirahmöv ölüb. E canlı götürüb gedib. Qardaşım Məksud İbrahimov da üz döndərmişdi. Və onu Azərbaycan hakimiyyəti gətirib Azərbaycana. İndi hamı öz özünə fikirləşir ki, ayda İlham Əliyev icazə verməsəydi bunu gətirərdilər, yox. A, deməli bu dəyərli adamdır. Araşdırırlar, tənaşdırırlar, Allah Oscar mükafatı, Allah Kanda mükafat, Allah filan mükafat. A, biz bunu niyə tanımamışıq? E, biz Avropanı niyə tanımırıq? Amerikan idealizmini bilirikmi? Dünyanın hardan gəlib hara getdiyindən xəbərimiz varmı? Allah rəhmət eləsin Əbilfəz bəy. Biz 2011-ci ilin oktyabr ayının 13-ündə Azərbaycan xalq çəpəsinin binasında orada bir böyük indiki səbaya rayonu hakimiyyətidir. Böyük zal var indi. Ora yığıldı bizlə görüşürdü 50 nəfər, ilk 50 nəfər. Ondan sonra biz 3 nəfər, 4 nəfər Əbilfəz bəyin yanına çıxdıq. İlk görüşümüydü Əbilfəz bəyinlə. O vaqədə səhi görülüşlərim vardı. Orda mən bəzi suallar verdim. Əbilfəz bəy heç yadımdan çıxmadı. Dedi ki: "Səmavi kitabların hamısını oxuyun." Çünki dedi, "Siz səmavi kitabların hamısını oxuyanda dünyanın hardan gəlib, hara getdiyini biləcəksiniz." Am mən tələbəlik illərimdə o səmavi kitablara bir neçə kitab da əlavə elədim. İdeyoloji lər haqqında Tüm gənçlərə dedim Hitler oxuyun, Churchill oxuyun, Roosevelt oxuyun. Dünyada dövlət yaradanların əsərlərini oxuyun. Mustafa Kemal Atatürkü oxuyun. Zaman gələcək Heydər Əliyevi də oxuyun deyəcək. Oxuyun. Dövlət quran, dövlət yaradanları oxuyun ki, dünyanın hardan gəlib, hara getdiyini biləsiniz. Dünya hardan gəlib, hara gedir? Niyə o strateqilər, oxuyanlar, dey o strateqistlər bunların hamısını təxmin eləyir? Buyunu çıxartmırlar ki adamlar. Niyə Zelenski Nobelə gedir? Deyə deyilə bilər. Çünki eyni şey Obama da doğulub. Dünya ona gedir. O istiqamətə gedir. Nə dedik? İşıqla zülmət savaşıdır. Nə dedik? Xeyirlə şərl savaşıdır. Ne deyirdik? Demokratiya ile diktatura savaşır. O savaşların içindeyik. O yolla gedən, o yolla gedənə qalib gelecek. Çünkü dünyanın trendi budur. Trump olsaydı belki belə olmazdı. George Bush olsaydı belki fərqli olardı. Ama Biden də belə olacağı məlumdur. Dünya bir neçə il belə gedəcək. Bunun trendi budur. Bu bir neçə ilə Rusya düştü. Bu bir neçə ilin bataqlığına Rusiya düşdü. O tarixi məqam indi yetişdi. Durumları belə dəyərləndirmək lazımdır. Biz Rüstəm İbrahimbəyovu niyə tanımadıq? Çünki Rasim Balayevdə onun haqqında ilə danışdı bizim beylək kimi bildiyimiz adam. Çünki digərləri də, çünki o bir neçə Rasim Balayev deyirəm, Rasim Balayevi çox sevmişəm. Beylək kimi bilmişəm onu. Nizami kimi bilmişəm, Nəsimi kimi bilmişəm onu. O da bizim arzularımızın, arzularımızın içinə eliyib, çıxıb deyib ki, "Qardaş, mən rol oynamışam." Məəlum deyiləm. Mənim simamda, müəllim düşüncəmdə insan həm də oynadığı roldur. Zelenski həm də oynadığı roldur, ona görə qalibdir. Anlata bildimmi? "Mən o deyiləm" deyib kənara çəkilmək asandır. E, indi İlham Əliyev gətirdi, 1-ci Fəxr Xiyabanında dəfn olundu. Hamı da Rüstəm İbrahimbəyovdan yazır. A Biz bunu niyə öyrəndən sonra tanıdıq? Ona görə öyrəndən sonra tanıdıq ki, biz vətəndaş kimi biz vətəndaş kimi görəyimizi bilmirik. Biz vətəndaş deyilik. Biz deyəndə ki, Rusiyadan danışmır, Rusiyadan danışmırıq. Ukraynanı tərifləyirik, Ukraynanı tərifləyirik. Rusiyanı vur, Rusiyanı vururuq. Elə olmur, elə media olmur. Biz müstəqil olaraq, özgür olaraq fikirlərimizi bildirəcəyik, əzizlər onda dünya gözəl olacaq. Azərbaycan da gözəl olacaq. Hər kəsin fərqli fikri var. O deyəcək belədir, bu deyəcək belədir. Görürsüz Türkiyə? Görürsüz digər ölkələr? Hər kəs normal mühitdə danışacaq və hər kəs ortuya çıxacaq. Tamaşaçılarımız da baxacaq, deyəcəklər ki, bu adam niyə belə deyir və bu adam doğrudumu və bu adam haqlıdırmı? Əli Əliyevə azadlıq